məktəblilər beynəlxalq bilik yarışından medalla qayıdıb. Təbiət elmləri üzrə keçirilən olimpiyadada məktəblilərimizdən biri gümüş, ikisi isə bürünc medal qazanıb. Dən artıq məktəbli ilə yarışdılar, qələbə qazandılar. Azərbaycanlı məktəblilər beynəlxalq bilik yarışından medalla qayıdıblar. Cənubi Afrikanın Durban şəhərində keçirilmiş yeniyetmələrin 8-ci beynəlxalq təbiət elmləri olimpiadasında 42 ölkədən 320 şagird iştirak edib. Ölkəmizi isə bu yarışda 3 məktəbli təmsil edib. Mənim əsas çətinliyim olduğum fən fizika idi, amma eksperimentdə üçümüz birlikdə Elgizi, üçümüz birlikdə yaxşı bal yığdıq. Bu da bizi medal almaq üçün çox qabağa çıxartdı. Üç mərhələli yarışda Şirvan Azərbaycan-Türkiyə liseyinin 10-cu sinif şagirdi Bala qardaş Bəşirov gümüş medal, Mingəçevir və Lənkəran Azərbaycan-Türkiyə liseylərinin şagirdləri Kamran Kərimov və Cəlil Davudlu isə bürünc medal qazanıblar. Bu olimpiyada artıq 8-ci keçirilir. Bu olimpiyada 6-cısı Azərbaycanda Bakı şəhərində keçirilmişdir. Onda da bizim şagirdlərimizin ciddi nailiyyətləri olmuşdu. Ənənəvi olaraq biz bu olimpiyadalara gedirik və şagirdlərimiz bu olimpiyadalara gedərək müvəffəqiyyətlər əldə edir və Azərbaycanı layiqincə təmsil etməyə çalışırlar. Olimpiyadanın ən çətin mərhələsi praktiki mərhələ olub. Bu mərhələyə qədər tək yarışan şagirdlər 3-cü eksperiment mərhələsində komanda oyunu nümayiş etdirərək qalibiyyət balını toplayıblar. Praktiki imtahanda 3 nəfər bir yerdə qrup olur, 3 dənə eksperiment verilir, laboratoriya işləri. Kimyadan ayrı, fizikadan ayrı, bir də biologiyadan ayrı. O 3 eksperimentin balı, toplam balı 3 şagirdə eyni ölçüdə verilir. Bizim təhsil aldığımız məktəbimizdə eksperiment texnologiyaları güclü inkişaf eləmişdir. Yəni bizim məktəblərdə eksperiment lavazimatları hamısı tam təşkil olunmuşdur ki, biz orada güclü nəticə göstərdik. Qarşıda isə şagirdlərimizə daha böyük yarışlar və qələbələr gözləyir. Hədəfimiz və amacımız odur ki, Azərbaycanı necə lazımsa, çöldə, kənarda, Azərbaycanlıq beynəlxalq aləmdə ciddi şəkildə təmsil etmək.